Nadir müəllim, sizin soyadınız Allah verdiyevdə? İdi. Niyə? Bəs sonra Bayramlı? Burada bugün mən eşitdim, doğru bilmirdim bu illər ərzində. Necə olub bu? Deməli, ilk efirə mənim çıxışım... Allah verdiyev olub. 92-ci il, fevral ayın 25-ində, dəqiqliyi nə deyim? Nadir Allah verdiyev belə təqdimatda olub efirdə. Bilirdiniz siz, Şəbnəm xanım? Siz də bilmirdiniz, mən də bilmirdim. O vaxt Ümid İnstrumental Ansamblı, bilirsiniz də o vaxt. Təbii. Brilliant xanım vardı orada, İlqar Muradov, Ruhəngiz xanım, Allah verdi yəva. Nadir Bayramlı, Ruhəngiz Allah verdi. Ha, Ruhəngiz Allah verdi yəva. Məsələlər biraz orada... Bəs Bayramlı kimin soyadıdır? Bayramlı mənim. Yox, ey, necə olur, maraqlıdır valla. Allah verdi yəv öz soyadınızdır. Yəni, o vaxt demək istəyirəm ki, bu soyadından çıxırdım, amma... Yaxşı, ata necə razı oldu ki, abala, mənim Allah verdiyi evdir soyadımı, sən bayramını götürürsən. Və mən etiraf edeyim, yəni Füzuli rayonu Qaraxanbəli kəndində doğulmuşam. Onu bildim, bayramlı kimin soyadıdır? Bayramlı? Hə-hə. Kimin adıdır, kimdən? Mən deyim də, mən deyim. Bizim nəsildə, yəni ki, bayramlı soyadında heç kim olmuyor, hiç mənəm. Təksizsiniz. Niyə? Çünki bizim yaşadığımız məhəlliyə bayramlılar deyirdilər. Mənim babamın, ulu babamın adı Bayram kişidir. O kişidən törüyənlər də əksəriyyəti sənət adamları olub. Müğənni olub, musiqiçi olub, əmirlərim, dayılarım, yəni belə. Deməli, sizin ailə Bayramlı soyadındadır bu dəqiqə? İndi yavaş-yavaş başlayır, məndən sonra başlayır. Yəni belə. Amma babanız, atanız buna istənmədi. Etiraz olmayıb, qəti, yəni əksinə sevinirlər. Nədir, Ruhəngiz xanım çıxardaydınız qruptan, qalaydınız özünüz. Bir ona görə tutub soyadınız dəyişir. Yox, Ruhəngiz xanımdan o vaxt milli televizyonda çıxışlarımız oldu, ayrıcə konsert programlarında çəkilirdik. O da Allah verdiyə var, mən də Allah verdiyə var. Sonra eşitdik ki, başqa-başqa məsələlər deyir ki, hə, ola bilsin, ailə qruplar mı? Belə şöylər məsələlər vardı. Bəzi şayələrdən. Bu işin də yəni kömək oldu, təkən oldu. Belə məsələlər.